tütün tüsüsü təhlükəlidir. Tütün çəkmə xəstəliklərə, əlilliyə və ölümə səbəb olur. Tütün tüsüsü bədənin hər bir orqanına zərər yetirir, sağlamlığı zəiflədir və bir çox xəstəliklərə gətirib çıxardır. Tütün tüsüsü ağciyər xərçənginə səbəb olur. Digər orqanların xərçəng xəstəliklərinin riskini artırır, tənəffüs problemlərini yaradır, qan damarlarına təsir edir. Siqaret çəkənlərdə digər xəstəliklərlə yanaşı ürəyin infarktı halları daha çox baş verir və baş beynin insultu 2 dəfə çox olur. Tütün tüsüsü ilə passiv nəfəs almaq da sağlamlığa zərər yetirir. Evdə, işdə və ictimai yerlərdə olan insanlar, eləcə də sizin ailə üzvləriniz, xüsusilə də uşaqlar ətrafa yayılan tütün tüsüsünün təhlükəli təsirinə məruz qalır. Tütün tüsüsü ilə passiv nəfəs alan insanların ağciyərlərinə aktiv çəkənlər qədər eyni miqdarda zəhərli qazlar daxil olur və siqaret çəkənlərdə olduğu kimi eyni sağlamlıq problemləri yaradır. Tütündən imtina ilə, təhlükədən uzaq ol. Maarifləndirici video çarxın surda tərcümə versiyası Azərbaycan Respublikası Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin maliyyə dəstəyi ilə informasiya təşəbbüslərinə dəstək ictimai birliyi tərəfindən həyata keçirilən eşitmə və nitq qabiliyyəti olmayan sağlamlıq imkanları məhdud uşaqlar üçün kütləvi informasiya vasitələri vasitəsilə surdoloji maarifləndirmə xidmətlərinin aparılması layihəsi çərçivəsində hazırlanmışdır.